Perakende ticaret veya iaşə obyektlerinden alınmış mallara göre ödenilen ədəvənin bir hissesini necə geri ala bilərik? Supermarket ve diğer perakende ticaret obyektleri, restoran ve kafelerden alınmış mallara, gösterilmiş hizmetlere göre ödenilen ədəvənin bir hissesini geri almak için 3 məqama dikkat yetirilmelidir. Birinci, istehlakçı fiziki şəxs olmalıdır. İkinci, satıcı ədəvə ödəyicisi olmalıdır. Üçüncü, satıcı yeni nesil kassa aparatlarından istifadə etməlidir. ƏDV-nin bir hissəsini geri almaq üçün alıcı nə etməlidir? İstehlakçı şəxsiyyətini təsdiq edən sənədin fərdi identifikasiya nömrəsi, doğum tarixi və mobil telefon nömrəsi vasitəsilə ƏDV geri al az portalında qeydiyyatdan keçirməlidir. Bu zaman portalda elektron kabinet yaradılır. İstehlakçı alınmış malların dəyərini nağd və ya nağdsız qaydada ödəyə bilər. Satıcı bu zaman istehlakçıya onlayn nəzarət kassa aparatının çekini təqdim etməlidir. Malların dəyəri nağdsız qaydada ödənildikdə və post terminal nəzarət kassa aparatı ilə inteqrasiya olunmadıqda istehlakçıya post terminaldan çıxarış da verilməlidir. İstehlakçı nəzarət kassa aparatının çekini aldığı tarixdən 90 gün ərzində ƏDV geri al.az portalına müraciət etməli və çek barədə məlumatları, yəni NKA çekinin 12 simvollu fiskal ID-sini elektron kabineti vasitəsilə sistemə daxil etməlidir. Bütün istifadəçilər bir bank tətbiqi vasitəsilə də çekin üzərində olan QR kodu skan edə və ƏDV-ni daha rahatlıqla geri qaytara bilər. Bu zaman ƏDV-nin geri qaytarılması ilə bağlı sorğu elektron kabinetdə avtomatik əks olunacaq. Çekin çap edildiyi tarixdən 30 gün sonra ƏDV məbləğinin nağdsız ödənişlər üzrə 15%-i, nağd ödənişlər üzrə 10%-i alıcının elektron kabinet açılarkən yaradılan virtual pul qabına yerləşdirilir. İstifadəçi toplanmış vəsaitlə kommunal, mobil, internet, TV, cərmə və sığorta ödənişləri, həmçinin ölkə daxili bank kartlarına köçürmələr edə bilər. Diqqət! Yanacaq doldurma məntəqələrindən neft və qaz məhsullarının alışı zamanı ödənilən ƏDV geri qaytarılmır.